çağırmıştı əvvəlcə. Mənə deyir, mənə çağırmışdan da siz də deyir, özünüz çağırmışdınız. Nənə, sizə burdan hoş gəlirsiniz. Ali, elə dayına da de gəlsin. Ey, gəl burası da olur. Mənə balam, ay mənim gözəl balam. Oy, bax, nə şirin də baladır, Allah, nə şirin baladır. Nə xəstələnmişdən? Günümü görürsən, dəyişmişsən. Şükür bu günə. Min şükür, min şükür. Niyə ki kəfəndən çıxdım can, Allah ömür versin. Oy, qurbanlarım, gəl. Hal-hazırda gəlmişik Səmayə anamızın ziyarətinə. Allah ömür versin anamıza. Səmayə ana bir balaca xəstələnmişdi. Elə manam. Büyünə şükür. Büyünə qadın əlim, əlbəttə büyünə şükür. Büyünə min şükür başına dönərim.